Neçə müddətdir Ramiz Mehdiyev mövzusu gündəmdən düşmür, hətta gündəmdən düşürtmək istəmirlər. Amma adam xəyanətdə ittiham edilir. Yəni xəyanətdə ittiham edilməz bilirsiniz də nə deməkdir? Yəni mənim üçün yəni artıq Ramiz Mehdiyevlə Əli Hümbətov arasında heç bir fərq yoxdur. Yəni xəyanətdə ittiham edilirsə, deməli bu xəyanətkardır. Çox ən bir vətəndaş üçün ən böyük ittihamdır. Amma adam nə rəsmi olaraq təsdiqlənmir, bu həbs elə APA bir tərəfdən verir, amma digər dövlət qurumları susurlar, istər media qurumları olsun, istər hüquq mühafizə orqanları olsun, məhkəmə sistemi olsun və s. Və güya deyirlər ki, qoyun bu hərbi parad keçsin, zəfər paradı, görün nə edəcək, ay belə başlar gedəcək, ay belə əllər gedəcək, qollar gedəcək, heç nə getmir. Yəni mən belə görürəm, bu hakimiyyətin gücü ancaq icra başçılarına çatır. Ən yüksək səviyyə, ən uzaq icra başçılarını tuturlar. O da əsas şəhərlərin icra başçılarını yox, yəni rayon icra başçılarını. Bundan oyuna getmirlər. Yəni bəs nə oldu bəs? Və yaxud da artıq istefaya getmiş nazir və nazir müavinlərini tuturlar, onları sonra azad edirlər. Pullarını alıb azad edirlər. Elə bu bura qədər, yəni ki, bu dövlətçilik dediyiniz, güclü dövlət dediyiniz bura qədarmış. Yəni bir dənə yaşlı bir təqaüdçünün əlində qalmısınız, nə özünü tuta bilirsiniz. Adam jurnalistin villasına cavab verir, jurnalistin telefonuna ki, əvvəl necə var, eyni dedi, eləyəm. Yeznəsə də qorxu gəlir. Oğlu nazir müavinidir. Kimə deyildi? Hamısı azadlıqdadır. İndiyə qədər Eldar Mahmudov mövzusu getdi, azadlıqdadır. Çovdarovu tutmuşdular, azadlığa buraxdılar. Sonra oradan sonra şəkil paylaşdı, biz elə ayaqdayıq. Sonra kim var? Bütün Azərbaycan, bütün Azərbaycanda olan ordu hərbiçilər də istər nə bilim gizlinlə tutmuş zabitinə qədər hamısı. Mən bir nəfər də Azərbaycan ordusunda hələ də Nəcməddin Sadıqov haqqında müsbət heç nə eşitməmişəm. Hamı buna xain deyir, xəyanətkar deyir, rahat şəkildə azadlıqdadır, nə bilim şəkilləri orada burada çıxır Antalyada və s. villasında və s. Yəni bəs bu xəyanətkar, bu hakimiyyətə əgər bu çevirmək istəyir Ramiz Mehdiyev, APA dövlət qurumu bu haqqında məlumatlar verir, nə bilim hakimiyyətin bəzi nümayəndələri bu haqqında danışır. Yaxşı, bu tək başına qoca kişi çəli ilə dövlət çevirim ki, yəni bunun hər strukturda bunun qolları olmalıdır. Nə özünü əl dəymirlər, nə həmən o qollarını əl dəymirlər. Bu necə çevriliş oldu? Bəlkə dedik ki, bəlkə elə gözləyirlər, necə deyir o, ovda şir öz ovunu gözləyir ki, onun üstünə cumsun, parçalasın. Heç bunu da görmürük. Artıq ov da gedib, ovçu da gedib, ortada heç nə yoxdur. Yəni bu onu göstərir ki, əgər bu belə də davam etsə, həqiqətən də artıq Azərbaycan hakimiyyətinin artıq ciddi heç bir 5-ci kolonla mübarizə aparır və s. artıq təbliğatına heç kəs inanmayacaq və ironiya ilə qəbul edəcək. Yəni Ramiz Mehdiyev həbs edilməsə, yəni hakimiyyət olaraq bu sizin açdığınız bu prosesin biabırçılığıdır, fiaskosudur. Özünüzü gülünc səviyyədə bilirsinizmi, kənardan çox gülünc görünür, ironik görünür. Yəni bir dənə bacarmırdısa, bu prosesi açmaq istəmirsə, bunun nə ehtiyacı vardı bu qədər həngamə? Oturmuşdu da evində. Sizə heç bir təhlükəsi yox idi, sizin də onunla işiniz yox. Əgər yox, sizə təhlükəsi varsa, dövlətə təhlükəsi varsa, tutun da bu adam. Yəni ətrafını tutun, digərlərini tutun, o əlləri tutun, qolları kəsin, əlləri tutun, əlləri bağlayın, o bütün bu dediyiniz bu hakimiyyəti çevirmək istədiyin. Yoxsa elə uzaqbaşı icra başçısı ilə, icra başçısı səviyyəsində nə bilim, Şəmkirin icra başçısı tutuldu, Balakənin icra başçısı tutuldu, yəni rayonlar, regionlar icra başçısına tutulmalı. Bu hakimiyyət öz əksinə güclülüyünü yox, zəifliyini göstərir. Yəni belə çıxır ki, bir kart evi sizdə puf, olsa dağılacaqsınız. Yəni özünüz özünüzü belə təqdim edirsiniz və bunu o təqdimatı biz müxalifət eləmirik. Siz özünüz özünüz eləyirsiniz. Müxalifətdə artıq o hal qoymamısınız ki, nəsə sizi təqdim etsin. Özünüz o vəziyyətə qoydunuz özünüzü. Və bu puf olsa və dağılsaz, bunun da günahkarı özünüz olacaqsınız. Və deyim kim olacaq? Ölkənin iqtisadiyyatını və daxili siyasəti bu günə qoyan İtalyanski qalstuk geyinən qaquliklar. Hansıların ki, hesabatlarına artıq hakimiyyətin belə deputatları gəlib inanmır və onu tənqid edir.